Learn and play. ألعب وأتعلم. هيا بنا. السلام عليكم arkadaşlar. Bugün biz yine sizin görüşünüze geldik. Gelin biz uşaklarla tanış olaq. Yasin, Davud, Sara, Ulduz, Şahattin, Muhammed, Sabir. Bugün biz yine size dinimize ait yeni məlumatlar danışacaq. Bugünkü mövzumuz İslam bilinci və söz şərtləri olan Lə iləhə illallah haqqında olacaq. Hazırsınız mı? Elə isə başlayaq. Bildiyiniz kimi İslam dininin 5 şərti var. 1. Şəhadət, 2. Namaz, 3. Oruc, 4. Zəkat, 5. Həcc. Gördüyünüz kimi birinci şey kəlməyə şəhadətdir. Yəni, Lə iləhə illallah və Muhammedə Rasulullah. Mənası isə belədir. Allahdan başqa haqq ilah yoxdur və Muhammed onun rəsuludur. Bu kəlmə ilə insan İslamı daxil olur. Bilirsiniz nə? Video sona dək baxsanız bu sualın cavabını biləcəksiniz. Bütün peyğəmbərlər öz xalqlarını yalnız Allaha ibadət etməyə çağırmışlar. Uşaqlar, bəs siz bilirsiniz ibadət nədir? İbadət Allahın sevdiyi və razı qaldığı bütün söz və əməllərdir. Həmçinin Allahın qadağan etdiklərindən çəkinmək ibadət hesab olunur. Beləliklə, dostlar, bizim etdiyimiz hər bir əməl Allahın bəyənən razı qaldığı kimi olmalıdır. Əgər biz Allahın sevdiyi bir şey edəriksə, bu ibadət sayılır. Uca Allah Quranda deyir, mən cinlərin və insanların yalnız və ibadət etdiyim üçün yaratdım. Zariyyət Suresi 6. ayət. Dostlar, Lə iləhə illallah tövhid kəlməsi adlanır və bunun dinimizdə böyük yer var. Müsəlmana ən birinci vacib olan Lə iləhə illallah kəlməsidir. Hər bir müsəlman Lə iləhə illallah kəlməsinin mənasını bilməli və ona əməl etməlidir. Kim bu kəlməni əmirliklə deyərsə cəhənnəmə düşməz. Bu barədə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem belə buyurub. Kim Allahın üzünü diləyərək Lə iləhə illallah söyləyərsə, Allah cəhənnəm ateşini ona haram edər. Əziz uşaqlar, elə isə Lə iləhə illallah kəlməsinin mənası nədir? Mənası odur ki, Allahdan başqasına ilah yoxdur. Yəni, Allahdan başqa heç kim ibadət olmağa layiq deyil. Kim Allahdan başqasına ibadət edərsə, o şirk etmiş olar. Şirk də İslamda ən böyük günahdır. Ona görə də yalnız Allaha ibadət etmək lazımdır. Başqalarına isə ibadət etmək olmaz. Bəs ilah nə deməkdir? Dua edilən, kömək istənilən, uyadılan, qurban kəsən, təzim edilən hər bir şey ilahdır. Kim Allahdan başqasına sığınarsə, ona boy əyərsə, onu sevərsə, onu ümid edərsə, ona dua edərsə, artıq onu ilah etmişdir. Bu ilahların hamısı batildir, yəni haqq deyildir. Haqq olan ilah isə uca olan Allahdır, başqaları deyil. Yalnız Allaha ibadət edilməyə layiqdir. Ona görə də biz ibadətdə yalnız Allahı təkləşdiririk. Allahdan başqasına dua etmirik. Allahdan başqasına kömək istəmirik. Yalnız Allaha təvəkkül edirik. Yalnız Allah üçün namaz qılırıq. Qurbanlarımızı yalnız ona yaxınlaşmaq üçün kəsirik. Saydığımız və saymadığımız bütün ibadətləri yalnız Allaha edirik. Yüce Allah buyurur, halbuki onlar dini məhz Allaha məhsus edərək həniflər kimi ibadət etmək, namaz qılmaq, zəkat vermək əmr olunmuşdur. Bəyyənə Sürəsi 5-ci ayə. Dinini Allaha məxsus edərək, Lə iləhə illallah kəlməsini başa düşərək, Allaha ibadət edərək, böyük bir xoşbəxtlik və rahatlıq tapar. Biz də Allahı təkləşdirəriksə, böyük bir xoşbəxtlik və rahatlıq taparıq. İndi isə gəlin, Lə iləhə illallah kəlməsini daha da yaxşı başa düşməyə çalışaq. Uşaqlar, Lə iləhə illallah kəlməsi iki hissədən ibarətdir. Birinci hissə inkar, ikinci hissə təsdiqdir. Birinci hissə Lə iləhədir. Bu hissədə biz Allahdan başqa ibadət edilən bütün ilahları inkar edirik. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm dövründə insanların bəziləri günəşi, ayı, ulduzu, bəziləri ölmüş insanların qəbirlərini, bəziləri isə bütləri ilah edib onlara ibadət edirdilər.
İstər həmin dövrdə, istərsə də indiki dövrdə biz bu ilahların hamısını inkar edirik, yəni qəbul etmirik. İkinci isə illallah. Burada biz ibadət haqqının yalnız Allaha olduğunu təsdiq edirik. Namaz, dua, qurban, təvəkkül və s. kimi ibadətləri yalnız Allaha aid edirik. Bütün ibadətlər yalnız Allaha edilməlidir. Kim bu ibadətlərdən hansısa birini başqasına edərsə, artıq Allaha şərik qoşmuş sayılır. Uşaqlar, gördüyünüz kimi, lə illə illallah kəlməsi çox əzəmətli kəlmədir. Bütün İslam dini bu kəlmə üzərində qurulub. Hətta Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə peyğəmbərlik verilərindən sonra 12 il sonra ona namaz qılmaq əmr olmuşdur. O da 12 il ərzində insanlara lə illə illallah kəlməsini öyrətdi və yalnız olan Allaha ibadətə çağırdı. O da bütün Quran-ı Kərim bu kəlmə üzərində qurulmuşdur. İndi sizə 3 sual verəcəyik. Zəhmət olmasa cavablarınızı şərh bölməsinə yazarsınız. Əgər bizi diqqətlə izlədinizsə, bu sualların cavabını asanlıqla biləcəksiniz. Beləliklə, birinci sual. Lə iləhə illallah kəlməsi necə hissədən ibarətdir? İkinci sual. İbadət nədir? Üçüncü. Muhammed sallallahu aleyhi və səlləm lə iləhə illallah haqqında nə deyib? Əziz uşaqlar, indi biz gedəcəyik çay süfrəsinə. Mən orada hekayə oxuyacağım, qalan uşaqlar isə mənə qulatacaqlar. İnşallah. İnşallah. Əziz uşaqlar, gördüyünüz kimi biz indi çay süfrəsindəyik. Mən hekayə oxuyacağım, qalan uşaqlar isə mənə qulatacaqlar. Elə isə başlayaq. Sütpərəstlik. Uzun zaman keçmişdi. Ərəblər babalarını öyrəndiklərini dini unutmuş, tək Allaha ibadət etməli olduqlarını yadırxamışdırlar. Arda Allahla yanaşı bütlərdə tapınırdılar. Amma Kəbə yenə də bütpərəstlik ev kimi ziyarət edilirdi. Lakin oraya daşdan düzəlmiş Hubəl adlı büt yerləşdirilmişdi. Onu Amr bin Luhiyyə adlı bir nəfər Şamdan gətirmişdi. İnsanlar bu bütün qarşılarına baş əyir, ona əməyəxan verdirlər. Bununla da bütünü düzətdikləri insanın Allah yanına daha hörmətli olduğunu düşünürdülər. Buna görə də heç kəs bütlərin vasitəçiliyi olmadığı duasının qəbul olacağına inanmırdı. Çox keçmədən bu batil inanc digər tayfalarda da yarandı. Bütlər təkcə Kəbənin ətrafına yox, bütün Ərəbistan yarımadasını bürüdü. Salih insanlarının şəkillərini çəkilir, heykəllərini düzəldilirdilər. Beləcə adamlar Allaha yaxınlaşmaq üçün vasitəçi kimi bütlərə ibadət edir. Onu tək Allaha şərik qoşurdular. Məkkə müşriklərə tək yaradan, ruzi verən olaraq Allahı qəbul etsələr də çətin anlarda bütlərdən də kömək istəyirlər. Onların yanında uzun müddət qalırdılar. Hətta bütlər üçün həcc ziyarətini yerinə yetirir. Onların ətrafında dövrə vurur, önündə səcdə edir. Qurbanlar kəsirdilər. Uşaqlar, bugünlük bu qədər. Əsə!